Bir müddət əvvəl radikal müxalifət təmsilçiləri xaricdəki internet telekanallarında israrla bəyan edirlər ki, Joseph Biden prezidentlik vəzifəsinin icrasına başlayan kimi Amerika Birləşmiş Ştatlarının Azərbaycana yönəlik münasibəti dəyişəcək. İnsan haqları və Qarabağla bağlı məsələlərdə mütləq hökumətə yönəlik təzyiqlər işə düşəcək. Hətta Azərbaycana yönəlik hansısa sanksiyaları belə müzakirəsini gündəmə gələcəyini də iddia edirlər. Təsəvvür edirsinizmi, eyni arzunu elə ermənilər də davamlı şəkildə dilə gətirib niyyətlərini zaman-zaman biruzə veriblər. Radikalların sözü gedən məsələ ilə bağlı əsas argumentləri isə ondan ibarət idi ki, Bidenin uzun illər erməni lobbisi ilə ənənəvi yaxın münasibətləri olub. Prezident seçkilərində erməni diasporu yetkililiklə Bidenini dəstəkləyib. Bu üzdən əminliklə deyirdilər ki, Amerikanın yeni administrasiyasının Azərbaycana və hakimiyyətə münasibəti mənfi mənada dəyişəcək. Artıq 2 aydır ki, Biden prezident postundadır, amma bu proqnozların heç bir əlaməti özünü göstərmir. Bu baxımdan radikalların puç olan gözləntilərini bəs görəsən ekspertlər necə dəyərləndirirlər? Məsələyə münasibət bildirən Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadənin sözlərinə görə, Amerika Birləşmiş Ştatlarının maraqları fərdlər üzərində qurulmur. Bu il Azərbaycanın müstəqillik əldə etməsinin 30 illiyi ilə əlamətdar olacaq. Bu 30 ildə Azərbaycanı istəməyən qüvvələr insan haqlarını bəhanə edərək ölkəmizə hər zaman təzyiq etməyə çalışırlar. Axı necə ola bilər ki, 1 milyon insanın haqqı bu 30 ildə pozulur, bu insanlar öz evindən doğma ocağına zorla çıxarılır, ağır məhrumiyyətlərə məruz qalırlar. Bütün dünya bu dəhşəti sadəcə seyr edir. Eləcə də adını müxalifət qoymuş bir sıra siyasi möhtəşirlər də bundan öz konjunktura maraqları üçün istifadə edirlər. 1 milyon insanın acı taleyinə susub, 5-10 nəfər insanın siyasi möhtəşirliyini müdafiə edən bu adamlara siyasətdə yer ola bilməz. Bu insanlar Azərbaycanın siyasi gündəmini bir çox dövlətin başçıları dəyişənlər dəyişənə müəyyən etməyə cəhd göstərirlər. Ancaq bu adamlar hələ də başa düşə bilmirlər ki, Azərbaycan düz 30 ildir ki müstəqil dövlətdir və hər gündə dünya dövlətləri arasında öz mövqeyini daha da möhkəmləndirir. Biz əslində elə çalışmalıyıq ki, bir çox böyük dövlətlər hansısa formada dövlətimizə siyasi təzyiqlər etməsin və ya edə bilməsin. Buna bəhanə verə biləcək addımlardan çəkinməli. Dəmir yumruq əməliyyatı da göstərdi ki, birlik olan yerdə zəfər var. Birlik, bərabərliklə hər bir məsələni öz aramızda həll etməyi bacarmalıyıq. Bidenin Azərbaycana təzyiq edəcəyini düşünənlər getdiyi məkanın yerini bilməyən bir qrup siyasi möhtəşirlərdir. Bugün millət olaraq iqtidarlı müxalifətli bizim üzərimizə düşən bir nömrəli vəzifə yüz minlərlə məcburi köçkünümüzün yurdlarına qayıdışını təmin etmək olmalıdır. Əsl insan haqları müdafiəsini biz onda təmin etmiş olarıq. İnsan haqlarına gəldikdə isə son illər ən çox insan haqlarının pozulduğu ölkələr göz qabağındadır. Hansı ki ilə Amerikada, Avropada yaşananlar bütün dünyanın gözləri qarşısında baş verir. Partiya sədri onu da əlavə etdi ki, dinç insanları güllələyən dövlətlər insan haqlarından başqa dövlətlərə nümunə ola bilməzlər.